Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bəstəkar müğənni Murad Arif'in YouTube layihəsi olan Popumuz Varın növbəti qonağı aktyor Nufəl Şahlaroğlu açıqlamaları ilə diqqət çəkib. Onun mərhum xalq artisti Yaşar Nuri'nin 1989-cu ildə çəkilən Qonşu Qonşu Olsa film tamaşasında Azərbaycanda ilk gey obrazını canlandırdığını iddia etməsi müzakirələrə səbəb oldu. Məsələ ilə bağlı Yeni Sabah Azad xalq artistinin xanımı Rəhmə Nuriyeva danışıb. O, Nufəl Şahlaroğlunun Yaşar Nuri'nin yaradıcılığını çox sevdiyini və verilişdə bu haqda danışdığını bildirib. Verilişdən söz gedən hissəni ötən gündən bəri bir çox şəxs mənə yollayır. Mən bütün verilişə oturub baxdım. Aktyor Nufəl Şahlaroğlu Yaşar'ın böyük pərəstişkarlarından biridir. Həmişə məni də qızımı da görəndə ehtiramını saxlayır. Bizim hal-əhvalımızla maraqlanır. Söz gedən verilişdə Nufəl yarım saat Yaşar'ı tərif edib. Onu əsrin aktyoru hesab edir. Onun yaradıcılığından bəhs edir. İstifadə etdiyi replikaları əzbərdən söyləyir. Hamı bilir ki, Yaşar Nuri qüdrətli sənətkar olub. Onun kölgəsində çox aktyor olub və əl çatmaz insan olub. Sadəcə məni narahat edən bir mövzu var. Verilişdən həmin hissənin kəsilərək trajlanması. Jurnalistlər Nufərin etdiyi təhlilləri deyil, reyting xətrinə məhz o hissəni yayımlayıblar. Nufəlin dediyi ilk gey obrazı məsələsi nə dərəcədə doğrudur bilmirəm. Bəlkə də o da səhvən bu fikirləri işlədib. O vaxt heç gey söhbəti dəbdə deyildi. İndi dəbdədir. Bu, hər kəsin şəxsi işidir. Kim necə istəyirsə, elə də yaşayır. Biz nə isə deyə bilmərik.